Hal-hazırda iri ticaret müəssisələrinin açılması məsələsinə əlaqədar yekun qərar yoxdur. Yəni gördüyünüz kimi burada mərhələli bir yanaşma var. Hissə-hissə açılır. Bundan əvvəlki mərhələlər açıldı. Sonra kiçik satış məntəqələri, mağazaların açılması həyata keçirildi. İndi ictimai yaşa müəssisələri və hər bir addımımız atılır. Onun nəticələri qiymətləndirilir. Epidemioloji vəziyyətə təsiri təhlil edilir və ondan sonra növbəti məqama keçidlə əlaqədar qərarlar qəbul olunur. Yəni gündəlikdə duran, müzakirə olunan məsələlərdən də biri rayonlara gediş-gəliş kimi iri ticarət müəssisələrinin də açılması məsələsidir. Amma yenə də qiymətləndirilməmizə asılı olaraq ümumi davranış və vətəndaşlarımızın o ictimai fəallıq və qaydalara riayət etməsi kimi amillər də nəzərə alınaraq bu barədə də növbəti deməli vaxtlarda bir qərar qəbul ediləcəkdir.